Salam əziz Cəlilabadlılar. Cəlilabadın Yeni Astarabar kəndində Mərkəz Heydər prospektə yaxın ərazidə 3 sotun üzərində tikilmiş yarı tikili satılır. Asfaltdan görsənir. Hardasa 100-110 metr məsafədə. Yarı tikimiz buradır. 3 sotun üzərində tikilib. Ətraflı izləyicilər yarı tikilini təqdim edək. Daxil olaq yarı tikilimizə. Fundamenti, kəməri, kolonlar öz yerindədir və tumbası da var ortada. C'est vrai qu'on est libre, on peut s'envoler. Gördüyünüz kimi yay tikilimiz iki küçəyə baxır və giriş hissəsi və arxa küçədir. 3 sot ərazidir. İki küçəyə baxır. Arxa və ön küçəyə baxır. Ətraflı izləyicilər təqdim etdik. Fundamenti, kəməri, kolonu öz yerindədir, möhkəm tikili, özü üçün tikilib. Qiymət çox münasibdir. Torpağın qiymətinə veririk. Kim istəyirsə 050 629 67 57 əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Qiymət münasib sənədlər qaydasındadır.